Salam müəllimlər, hər vaxtınız xeyir olsun, xoş gördük sizləri. Biz bugün sizlərlə 2024-cü il, yəni bu il sertifikasiya və MİQ imtahanında müsahibə mərhələsində verilə biləcək suallarla qarşınızdayıq. Vaxt itirmədən sualların izahına keçid alaq. Deməli, belə bir sual var, qruplarla dərsi təşkil etdiyiniz zaman qrupun monitoringini apardıqda nə etmək lazımdır? Əvvələ, dəyərli yoldaşlar, qruplarla iş nədir? Qısaca onu yadımıza salaq. Qruplarla işdə belə bir gedişat var ki, qrupda neçə nəfər olur? Misal üçün, 3 nəfər, 4 nəfər, 5 nəfər belə olur. Şagirdləri bölürük qruplara, hər qrupa müəyyən tapşırıq veririk, araşdırma tapşırığı. Şagirdlər və qruplarla birgə bu araşdırma tapşırığını edirlər. Və qruplarla işdə monitoring eləmək lazımdır, daim monitoringlər aparmaq lazımdır. Monitoring nədir? Yəni, qrupun işini nəzarətdə saxlamaq lazımdır, belə deyək. Və qrup işini nəzarətdə saxlayıb onların nə etdiyini və nələrə tapşırıqları necə yerinə yetirdiyini diqqət etmək lazımdır. Olur ki, misal üçün də qrupda 5 nəfər, 4 nəfər şagird var. Tutalım, qrupu, bir qrupun daxilində 5 nəfər şagird var. Siz o qrupa hansısa bir araşdırma tapşırığı vermişsiniz, düzdür? Ay, sağ olun, düzdür. Deməli, bu araşdırma tapşırığı zamanı da bu qrup işində olan şagirdlər, deməli, bəzisi üçü çox işləyib, biri az işləyib. Demək olar ki, 5 nəfərdir, üçü yaxşı işləyib, ikisi işləməyib, demək olar ki. Nəticə itibarilə, bax, bu səhvi əksər müəllimlər eləyir. Dərsin sonunda götürür o 5-inə də eyni tapşırığı, 5-inə də eyni qiyməti verir. Amma, misal üçün, qrup işin, belə deyək də, aparan zaman, qrup işi təşkil olunan zaman 5 nəfərin 5-i də eyni çalışmayıb, 3-ü yaxşı çalışıb, 2-si çalışmayıb. Deməli, nə etmək lazımdır? Sonra qiymətləndirmədə, dərsin sonunda aparılan qiymətləndirmədə bunu nəzərə almaq lazımdır. Nəzərə də necə alırıq? 3 nəfəri yaxşı qiymətləndiririk, tutalım ki, 2 nəfəri zəif qiymətləndiririk, düzdür? Bəli, baxın, qruplarla dərsi təşkil edən zaman, qrup monitoringi aparan zaman ən birinci nəyə diqqət yetirmək lazımdır? Yəni, müşahidə eləmək lazımdır, müşahidə ilə, formal və qeyri-formal müşahidələrin köməyi ilə qrupda tədqiqat işini nə etmək lazımdır? Müşahidə aparıb diqqətdə saxlamaq lazımdır. Ola bilər ki, yenə deyirəm, bəziləri bir qrupun daxilində olan şagirdlərin bir qismi çox çalışar, bir qismi az çalışar. Və bunu da sonda qiymətləndirmə aparanda da müəllim bunu ədalətli qiymətləndirmə aparmaq üçün, yəni bunu nəzarətində saxlamalıdır ki, hər kəsə müəllim eyni qiymətləndirmə aparmasın, hər kəsə eyni qiymət verməsin. Və yaxud da bir də görürsünüz ki, şagirdləri bölmüsüz qruplara, şagirdləri qruplara bölən zaman və belə bir hal yaşanır ki, şagirdlər səhv müzakirə aparır, səhv araşdırma aparır, səhv istiqamətdə gedir. Misal üçün, əslində bu tapşırığı bu istiqamətdə araşdırmalıydılar, amma şagirdlər düzgün istiqamətdə araşdırma apara bilmirlər, səhv istiqamətdə araşdırma aparırlar. Hə, bax, bunu da diqqətdə də saxlamaq lazımdır ki, şagirdləri düzgün istiqamətdə araşdırma aparmağa yönətmək lazımdır ki, şagirdlər düzgün istiqamətdə araşdırma aparsınlar. Başa düşürsünüz nə demək istəyirəm? Şagirdlər düzgün istiqamətdə və bunun üçün də müşahidə eləmək lazımdır. Yəni, bu sualın cavabı necə olacaq? Bir daha, yəni, mən biraz geniş izah verdim, ümumiləşdirib deyim sizə. Qruplarla dərsi təşkil etdiyiniz zaman qrupun monitoringini apardıqda nə eləmək lazımdır? Müşahidə ilə qısaca qrupun monitoringini aparmaq lazımdır. Yəni, müşahidəni düzgün aparıb, düzgün müşahidə aparıb, qrupun monitoringini düzgün müşahidə vasitəsilə aparmaq lazımdır. Bu da nəyə xidmət edir? Ola bilsin ki, şagirdlərin arasında bəziləri çox, bəziləri az işləyər. Hə, bu zaman buna diqqət yetirmək lazımdır ki, sonda qiymətləndirmə ədalətli olsun. Ola bilər ki, şagirdlər arasında, deməli, belə deyək də, o araşdırma düzgün istiqamətdə getməz və bu zaman qrup monitoringini yəni düzgün aparmaq lazımdır. Qısa bir məsələ haqqında danışım yenə sizə, dəyərli yoldaşlar. Bildiyiniz kimi, bu bizim dərslərimiz başlayır, belə deyək də, bu artıq bugündən etibarən avqust qruplarımız başlayır müsahibə qruplarımız. Ödəniş cəmi 25 AZN-dir və dərslər həftədə 6 dəfədir, artıq həftədə 6 dəfə oldu. MİQ və sertifikasiya üçün həftədə 6 dəfə həm YouTube, həm Zoom-la olacaq. YouTube plus Zoom. Deməli, dəyərli yoldaşlar,
Deməli bir şey diqqətinizə çatdırım sizin. Deməli dərslərimiz həm YouTube proqramı, həm Zoom proqramı vasitəsilə keçir. 6 dəfənin 3 dəfəsini mən YouTube-da dərsi izah edirəm. 3 dəfəsini isə sizdən bir-bir dərsləri soruşuram. Tək-tək danışdırıram ki, müsahibədə sizin üçün rahat olsun. Bu dərslərin cəmi qiyməti olacaq 25 manat. Yəni cəmi qiyməti 25 manatdır və 25 AZN-dir. Dərslərə qoşulmaq üçün 050 330 4 12 64 12 64 051 580 94 28 nömrəsinin WhatsApp-ına yaza bilərsiniz. 050 334 12 64 051 580 94 28 nömrəsinin WhatsApp-ına yaza bilərsiniz dəyərli yoldaşlar. Davam edək. Növbəti, yəni vaxt itirmədən, bu əgər müsahibənin də vaxtları açıqlanıb, yəni müsahibədə deməli uğur qazanmaq istəyirsinizsə, dərslərimizə qoşula bilərsiniz. Ödəniş cəmi 25 AZN-dir və onu da bildirim ki, bizim müsahibə dərslərinə qoşulan heç bir müəllim uğursuz nəticə əldə etməyib, uğurla müsahibədən keçib, uğur qazanıb. Hər kəsə uğurlar arzu edək. Deməli dərsdə metakoqnitiv biliyi necə formalaşdırarsınız? Deməli əvvəla baxaq görək metakoqnitiv bilik və bacarıqlar son vaxtlarda, son 1-2 ildə kurikulum metodika proqramına əlavə olunmuş bir mövzudur. Metakoqnitiv biliklər, metakoqnitiv bacarıqlar. Gəlin görək metakoqnitiv biliklər nədir? Metakoqnitiv bacarıqlar nədir? Bunu araşdıraq, buna baxaq. Dəyərli müəllim həmkarlar, metakoqnitiv yəni özü haqqında olan biliklərdir. Özü insanın özünün özü haqqında olan bilikləri metakoqnitiv biliklər sayılır. Aydındır dəyərli yoldaşlar? İnsan əgər bir özü üçün, məsəl üçün mən özümü bilirəm, özüm bilirəm ki, mən dərsi belə oxusam, bu tipdə hazırlaşsam, bu tipdə tapşırıqlar eləsəm daha çox öyrənərəm. Öyrənmə tərzimi bilirəm özümün, özümün xüsusiyyətlərimi bilirəm. Hə, bax bu məndə nəyin olduğunun göstəricisidir. Bu məndə metakoqnitiv biliklərin olduğunun göstəricisidir. Baxın dəyərli yoldaşlar, metakoqnitiv bilikləri necə formalaşdırarsınız şagirdlərdə? Metakoqnitiv biliklər dedikdə, yəni birinci özü haqqında hissələr yazmaq olar şagirdlərə, düzdür? Hə, 5 il sonra belə bir adam esse vermək olar. 5 il sonra özünüzü harda görürsünüz? Özü haqqında esselər yazmaq olar. Düzdür? Sonra özünü qiymətləndirmə tapşırığı vermək olar. Şagirdlər özünü qiymətləndirirlər. Sonra fərdi iş formasından istifadə etməklə. Bilirsiniz də, fərdi iş formasının müsbət tərəfləri var. Fərdi iş forması nədir? Şagirdə tapşırığı verirsən, şagird bu tapşırığı təkcə işləyir. Tək olur tapşırığı çalışan zaman. Və burada fərdi iş formasında deməli metakoqnitiv biliyi inkişaf etdirir. Niyə? Çünki bu zaman şagird artıq özünün müsbət və mənfi tərəflərini, özündə çatışan, çatışmayan tərəfləri görə bilir. Ona görə fərdi iş formasından istifadə etmək olar. Refleksiya özünün bugün refleksiya üsullarından istifadə eləmək olar. Refleksiya nədir? Bugün dərsdə məsələn 3-2-1 üsulu refleksiya üsuludur. Bugün dərsdə nəyi öyrəndin? 3 dənə öyrəndiyini yaz. Bugün dərsdə 2 dənə maraqlı məqamı yaz. Bugün dərsdə sənə 2 dənə maraqlı gələn məqam. 1 dənə də sual yaz. Hə, bugün dərsdə 1 dənə nəyi öyrənmədin? 1 dənə də sual yaz. Hə, 3-2-1 üsuluda refleksiya tutalım ki, xidmət edir. Bəli, refleksiyada deməli metakoqnitiv biliyi inkişaf etdirir. Qısaca bu sualın cavabı necə olacaq? Bir daha ümumiləşdirək. Dərsdə metakoqnitiv biliyi necə formalaşdırırsınız? Deməli, ən birinci, misal üçün, özü haqqında esseləri yazdırmaqla, fərdi iş formasından istifadə eləməklə, özünü qiymətləndirmə, digər refleksiya tapşırıqları vasitəsilə şagirdlərdə özü haqqında metakoqnitiv bilikləri, bacarıqları formalaşdırmaq olar. Keçək, növbəti sual var. Şagird zəif nəticə göstərəndə nə edirsiniz? Dəyərli yoldaşlar, bu sualın iki tip cavabı var. Deməli, biri var şagird, misal üçün, zəif nəticə göstərən, həmişə zəif nəticə göstərir. Yəni, yaxşı dərslərinə yaxşı çalışmayan, akademik göstəriciləri aşağı olan bir şagirddir. Bir də var ki, şagird həmişə dərsdə yaxşı nəticə göstərib və bir dəfə zəif nəticə göstərib. Yəni, əvvəla bu sualın yəni, bildirək ki, neçə cavabı var? İki cavabı var. Aydın oldu. Aha, indi gəlin görək hər birində necə davranırıq.
Əgər şagird hər zaman yaxşı nəticə göstərib, bu dəfə zəif nəticə göstəribsə, yəni hər dəfə yaxşı nəticə göstərib, bu dəfə zəif nəticə göstərirsə, ilk öncə bunun səbəbini araşdırmaq olar. Təbii ki, biz bunun üçün formativ qiymətləndirmədə portfolio metodundan istifadə edirik. Yəni ki, şagirdin əvvəlki nəticələri haqqında məlumat özü harda öz əksini tapır? Təbii ki, portfoliodur. Yəni ən böyük dərhal portfoliyaya baxardım. Yəni əvvəlki dərslərdə şagirdin davranışı, dərsə cavabı, dərsdəki nailiyyətlərinə baxardım. İndiyə qədər zəif nəticəsi olmayıb, əgər indi nəticəsi zəifdirsə, bunun səbəbini araşdırardım və baxardım əgər bu hadisə şagirdin ailəsi ilə bağlıdırmı? Əgər ailəsi ilə bağlıdırsa, bunu araşdırıb psixoloji söhbət edərdim, psixoloqa müraciət edərdim ki, bu hal davamlı olmasın. Yəni şagirdin həmişə yaxşı nəticə göstərib, bu dəfə zəif nəticə göstəribsə da davamlı zəif nəticə göstərməsin də bunu aradan qaldıraq. Aha, yox, əgər bununla bağlı deyilsə, siniflə bağlıdırsa, tutalım ki, sinifdə həmişə yaxşı nəticə göstərən şagirdi ola bilsin ki, baskılar olur, təzyiqlər olur, sinif yoldaşlarının ona qarşı bullyingi varsa, deməli, şagirdlə yenə söhbət edərdim, psixoloqa müraciət edərdim və bu situasiyanın qarşısını alardım. Əgər bunların heç biri deyilsə, nə ailə, nə sinif yoldaşları ilə bağlı bir şey deyilsə, bir günlük boşluq yaranıbsa, şagirdi yüngül formada tənbih eləyib, bunu aradan qaldırmağa çalışardım. Yox, əgər şagird, yəni bu bir dəfə zəif, həmişə yaxşı nəticə göstərib, bir dəfə yaxşı nəticə göstərməyən şagirdə aiddir. Yox, əgər şagird davamlı olaraq dərsə zəif nəticə göstərən şagirddirsə, bunun üçün artıq şagirdə çalışardım ki, yəni davamlı olaraq zəif nəticə göstərən şagirddirsə, bunun üçün konstruktiv rəy vermək lazımdır. Yəni şagirdi davamlı olaraq bir şagird dərsə hazırlıqsız gəlirsə, şagirdə nə etmək lazımdır? Düzgün, konstruktiv rəy vermək lazımdır. Düzgün istiqamətləndirmək lazımdır ki, şagird bu davamlı olaraq zəif nəticə göstərməsin. Dəyərli yoldaşlar, kursumuzda yəni hamı belə deyək də ekrana yaxın əyləşsin. Abituriyentlər üçün əla bir fürsətimiz var. Bir ay ödənişsiz dərs var. Yəni bir ay ödənişsiz. Bircə saniyə. Mən dedim planşet də belə deyək də şoka düşdü. Bir ay ödənişsiz. Bircə saniyə. Bir ay ödənişsiz. Bəli, abituriyentlər üçün. Deməli, dəyərli yoldaşlar, əvvəla baxaq görək bir ay ödənişsiz nələrdir. Bax, birinci sinifdən dördüncü sinifə qədər, biri dördüncü siniflər. Deməli, ev tapşırıqları. Baxın, birinci sinifdən, 4-cü siniflər dərslərə qoşulub bir ay ödənişsiz. Azərbaycandır, riyaziyyat, Azərbaycan dili, riyaziyyat, digər fənlərdən ev tapşırıqları, yəni tapşırıqlarının birgə müəllimlə hazırlanması. Sonra 5, 6, 7, 8, 9-cu siniflər. Təkmilləşdirmə hazırlıqları. 5, 6, 7, 8, 9-cu siniflər təkmilləşdirmə hazırlığına. Bir ay ödənişsiz. 10, 11-ci siniflər isə İxtisas qrupları, müəyyən birinci qrup, ikinci qrup, üçüncü qrup, ixtisas qrupları üzrə dərslərə qoşula bilərlər. Deməli, dərslərimiz onlayn və əyanidir hər ikisinə. Yəni, onlayn və əyani. Əyani Bakı şəhər 20 yanvar metrosunun yaxınlığındadır, düz 20 yanvar metrosundadır. Əyani bir ay ödənişsizdir, bəli, düz eşitdiniz. Bakıda yaşayanlar əyani qoşula bilərlər. Bakıda yaşayanlar əyani qoşula bilərlər. Bölgələrdə yaşayanlar isə bir ay onlayn, bir ay pulsuz dərsimizə qoşula bilərlər. Yəni, hər biriniz yəni, müsahibiyə hazırlaşırsınız, ödənişsiz dərslərimizdən istifadə edirsiniz. Siz artıq sizin övladlarınız, yaxın qohumlarınız da bu dərslərə qoşula bilərlər. Dərslərə qoşulmaq üçün 050-537-91-87 nömrəsinin WhatsApp-ına yaza bilərsiniz. Bir daha təkrar edirəm, Bakı şəhərində əyani gəlmək üçün ünvan Bakı şəhəri 20 yanvar metro stansiyası. 20 yanvar metrosu. Bəli, metro stansiyası. Bura gələ bilərsiniz, onlayn da nömrəyə yazıb qoşula bilərsiniz. Onlayn və əyani dərslərə qoşulmaq üçün həmin bu nömrəyə yazıb qoşula bilərsiniz. Aydındır, keçid alaq digər sualımıza. Şimdi, sinifi necə idarə edirsiniz?
Əvvəla sinifi, ən birinci, müasir, kurikulumdan, demokratik qayda ilə istifadə edirəm, idarə edirəm. Yəni, birinci, sinifdə gözlənti, prosedur, qaydalarla idarə edirəm. Ən birinci gözlənti qoyuram şagirdlərə. Gözləntilərdən sonra prosedur və qaydalarla sinifi idarə edirəm. Deməli, və qaydalarla bağlı məhdudiyyətim var. 3-5 dənə sinifdə qaydalar olur. Gözləntilərə, deməli, ən birinci gözlənti ilə başlayıram. Düzdür. Və qaydaları qoyan zaman şagirdlərin, deməli, fikirlərini nəzərə alıram demək lazımdır. Düzdür. Prosedurlara əməl etməyə israrlı oluram. Bu kimi, yəni, qısaca demokratik, avtoritar yox, demokratik üslubda idarə edirəm. Şagirdlərin fikirlərini ön plana çəkirəm. Gözləntilər, prosedurlar, qaydalarla əməl edirəm sinifi. Aha, dəyərli yoldaşlar, növbəti sualımız gəlir. Psixoloqa hansı hallarda müraciət edirsiniz? Belə bir sualımız var. Psixoloqa hansı hallarda qısaca müraciət etmək lazımdır? Deməli, psixoloqa şagirdin zaman-zaman özünə qapandığını görəndə. Misal üçün, əgər biz gördük ki, şagird zaman-zaman özünə qapanırsa, depressiya düşən şagird gördükdə psixoloqa müraciət edirəm. Şagird zaman-zaman özünə qapanır, depressiya düşür. Sonra ani qəfil, şagirdin davranışlarında ani qəfil dəyişiklik gördümsə psixoloqa müraciət edirəm. Bullyingə məruz qalan şagird olanda psixoloqa müraciət edirəm. Şagird davamlı şəkildə səbəbsiz, əsassız yerə dərslər buraxdıqda mən inirəm, psixoloqa müraciət edirəm. Və dəyərli yoldaşlar, ümid varam ki, dərslərimiz sizin üçün faydalıdır və son olaraq da bir müsahibə kitabımız haqqında məlumat vermək istəyirəm. Artıq satışdadır müsahibə mərhələsinə hazırlaşan, özü hazırlaşan müəllimlər üçün. Əgər siz özünüzü müəllim olmaq istəyirsinizsə, möhtəşəm bir vəsaitdir. Yəni, qısaca bu kitabla MİQ və sertifikasiya müsahibəsindən uğurla keçmək olar. Orada verilən bütün suallar burada var. Son 5 ildə MİQ müsahibə mərhələsində verilən suallar və onların cavabı, son 3 ildə sertifikasiya mərhələsində verilən suallar və onların cavabı burada var. Uğurla müsahibədən keçmək istəyənlərə möhtəşəm bir vəsait, möhtəşəm bir dərslik ölkənin bütün kitab mağazalarında var. Qiymət isə cəmi 12 manatdır. Deməli, diqqətiniz üçün təşəkkür edirəm. Ümid varam ki, dərsimiz faydalı, uğurlu oldu. Təşəkkür edirəm, növbəti dərslərdə görüşənədək.